Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Dünən Lənkəran rayonunda keçirilən toy mərasimində ölüm hadisəsi baş verib. Mətbuat Azqaf Qazinfoya istinadən xəbər verir ki, toyda iştirak edən rayon sakini Mircəlal Dadaşovun halı qəflətən pisləşib. Belə ki, Mircəlal Dadaşova məclisdə söz verilib. O çıxış edərək ailə quran gənclərə xeyir dua verib və rəqs etdi. Az sonra masaya əyləşən qonaq qəfil yıxılıb. Hadisə yerinə gələn təcili tibbi yardım briqadası onun vəfat etməsini müəyyən edib. Mircəlal Dadaşovun ürək tutmadan dünyasını dəyişməsi bildirilib.